Salam olsun izləyən hər kəsə. Gəlin sırada qalan tapşırığımıza baxaq. Neçə isimdə cəm şəkilçisi fərqli tələffüz olunur? Balıqlar olduğu kimi qalır. Dənizlər, qaşıqlar, əsərlər. Qaşıqlar qaldı, dənizlər dəyişdi, əsərlər dəyişdi. 2. Dastanlar 3. Nağıllar, evlər, üzümlər, səngərlər 4. Əskərlər 5, odunlar 6. Deməli, olduğu C variantı. Burada deyir, hansı cərgədəki mürəkkəb sözlərin yazılışı səhvdir? Deməli, baxırıq, burada açıq sarı. Bu, defislə yazılmalıdır, düzdür. Açıq rəngli də bitişik yazılır. Kələ kötür düzdür, üzü ağ düzdür. Hazır cavab bitişikdir, əyri-üyrü düzdür. Kələ kötür, burada necə yazılıbdır? Bir tərəfdə ayrılıqda işlənə bilməyən sözdür, kələ kötür. Deməli, bu defislə yazılmalıdır. Qara dinməz isə bütöv yazılmalıdır. Deməli, cavab olur D variantı. Burada isə deyir ki, cümlələrin birində leksik şəkilçi həm də müstəqil mənalı söz kimi işlənə bilir. Həmin şəkilçinin olduğu variantı tapın. Deməli, baxırıq birinci cümləyə. Kəsəmənli xalqın sevimli şairidir. Deməli, Nüsrət Kəsəmənli haqqında söhbət gedir. Burada kəsəmən sözün köküdür, li şəkilçidir. Bu söz kimi işlənə bilmir. Onun anası zarafatcıl qadındır. Cıl burada leksik şəkilçi kimi gedir, amma söz kimi işlənə bilmir. Elşən musiqi ilə məşğul olmağa həvəskar, bəstəkar kimi başladı. Həvəs sözün köküdür, burada kar leksik şəkilçidir. Kar həm də leksik mənası olan sözdür, yəni qulağı işitməyən adam mənasında. Deməli, cavabımız olur C variantı. Burada deyir ki, vurğunu nəzərə alaraq çıxışlı halda olan sözü tapın. Deməli, çıxışlı halda olan söz kimdə, nədən, haradan sualına cavab verir və dən şəkilçisi vasitəsilə düzəlir. Dan, dən. İndi baxırıq, sənlə otururam. Sənlə otururam. Kimlə otururam? Sənlə. Bu, kimdən sualına cavab vermir. Kimi ilə otururam? Səninlə otururam. Sənlə. Bu, olmur. Atamdan soruşaram. Kimdən soruşaram? Kimdən? Atamdan. Atamdan, atamdan. Deməli, çıxışlı halda olan söz budur. Doğru cavab olur B variantı. Burada deyir ki, verilmiş nümunədə hal şəkilçisi qəbul etmiş neçə isim var? Dağları, daşları yandırar muğam, bizə çox mətləbi qandırar muğam. Nə qandırar muğam? Bu adlı haldadır. Nəyi qandırar? Nəyi yandırar dağları, nəyi yandırar daşları? Bu şəkilçi qəbul edibdir. Sonra bizə çox, bizə əvəzlikdir, çox mətləbi. Mətləb nə? Mətləbi nəyi qandırar muğam? Deməli, üç söz burada hal şəkilçisi qəbul edibdir. Bir, iki, bu da üç cavab olur. C variantı. Bu, bundan əvvəlki testdə olan tapşırıqdır. Mən bu tapşırığı tələbinə başa düşə bilmirəm. Kim yazsa çox məmnun olaram. Burada isə deyir ki, sinif otağı birləşməsinin birinci tərəfi hansı haldadır? Otağı, sinifin otağı, deməli, yiyərik haldadır. Cavab olur B variantı. Burada isə deyir ki, aşağıdakı sözlərdən neçəsi amonim kimi işlənə bilər? Aslan şir mənasında, adam adı mənasında bu isimin, yəni məsələn, lalə, əsgər, mübariz, cəsarət sözlərinin xüsusi isim kimi işlənməsidir. Onlar amonim sayılmır. Ümid yalnız bir mənalı sözdür. Bənd, bəli, amonimdir. Bənd biri var ki, çayın arxın qabağına bənd saldılar, bənd vurdular ki, daşmasın, bənddədilər kənarlarını, yaxud da ki, bənd olmaq. Sal sözü amonimdir, salmaq fel kimi, bir də ki, sal nəqliyyat vasitəsi kimi. Qır sözü amonimdir, qırmaq fel kimi, bir də ki, yola qır vurdular, qırradılar, bu mənada isim kimi. Quru sözü də amonimdir, qurumaq, paltar qurudu, bir də var ki, quru, quru meyvə, sifət kimi. Kitab amonim deyil, örpək amonim deyil, yol amonimdir. Yol, fel kimi, yolmaq fel kimi. Bir də ki, yol isim kimi. Sarı amonimdir, həm qoşmadır, mənə sarı, mənə doğru, mənə tərəf mənasında. Sarı, yaranı sarı, fel kimi. Bir də sarı rəng kimi sifət. Asan amonim deyil, ütü amonim deyil, say da amonimdir. Saymaq fel kimi. Bir də ki,
Əşyanın adını, əşyanın sayını və sırasını bildirən nitq səsi kimi say. Deməli, neçə dənə oldu? Bənd, sal, qır, quru, yol, sarı, bir də say. Deməli, cavab oldu B variantı. Burada isə deyir ki, səhv yazılmış sözləri göstərin. Kolleksiya. Kolleksiya, kolleksiya kimi yazılmalıdır. Bir səhvdir. Kombinat, kombinat düzdür. Kosmodrom, kosmodrom olmalıdır. Burada o olmalıdır. Deməli, üç səhvdir. Güman düzdür. Məşhur, məşhur yazılıb burada. Beş səhvdir. Mikro rayon düzdür. Kiramit, kiramit. Axırı T olmalıdır. Kiramitli evlər, üstü kiramitli evlər. Yedi səhvdir. Məətəl düzdür. Gümrah düzdür. Deməli, 1, 3, 5, 7 cavabı səhvdir. Cavab olur C variantı.